İsrail Silahlı Qüvvələrinə məxsus döyüş təyyarələri gecə saatlarında Suriyada Bəşər Əsəd ordusunun Sələmiyyə və Səburra bölgələrindəki hərbi mövqelərini bombardman edib. Telegraf.com xəbər verir ki, məlumatda İsrail qırıcılarının bölgədəki hərbi mövqeləri raketlərlə vurduğu bildirilib. Eyni zamanda İsrail raketlərinin bir neçəsinin Əsəd ordusu tərəfindən zərərsizləşdirildiyi iddia olunub. Qeyd olunan bölgədə Suriya ordusu ilə yanaşı İran hərbi qüvvələri və bir sıra terror təşkilatları da mövqe tutub.